Salam dostlar. Far Cry 4 növbəti bölümdə sizləri görməyimə canlı yayın deyərək sizləri görməyimə nəysə. Qaldığımız yerdən oyunumuza davam edək. Okay. Yaxınlaşaq növbəti missiyamıza. Yaxşı. Амита. Амита, ата. Аджай, Лонгин передал твой подарок. Спасибо. Лонгин держал хадья в верде, чок сава. По его словам, на чайной фабрике хранят опиум на отправку. Его нужно уничтожить. Что-что? Ага, опиум вардир, он мягкий мэн лазу. Мы должны защитить и груз, и поля. Амита, опять ты за свое. Запомни, Кират никогда не станет наркоимперией. Сабал, у нас нет природных ресурсов. Что с нами будет? Шахты обеднели, а поля Кирата разорили уже давно. Что ждет народ, когда мы победим? Это не наш путь, пойми ты. Иначе мы ничем не лучше Пейгана. Такое же зло. Хотя бы нищими не будем. Demeli millet. Sabal deyir ki, narkotiki, çay fabrikli narkotiki hamısı məhv etmək lazımdır. Çay plantasiyasında. Amma Amita deyir ki, bizim ölkəmin kiratının yəni şey, resursları yoxdur. Əlimizdə kirat deyir, azad olundan sonra əlimizdə nə olacaq, nə edəcəyik? Ölkənin gələcəyini düşünür. Amma narkotik sataq, yəni fulləkdir, o mənada deyir Amita. Amma Sabal deyir ki, biz narko biznesi məşğul olan ölkə deyilik biz. Təbii ki, narkotiki üstün tutmuram. Ona görə də gedirəm hara? Sabalın yanına narkotiklərini eləmək lazımdır, məhv eləmək lazımdır. Okey. Hə, Sabal, eşitirəm, qaqaş. Mən sənin oyununuyam, atam. Həll eləyək. Хорошо, что ты с нами, брат. Çox yaxşı ki, sən bizləsən, qardaşım. Создан не для наркоторговли. Bir qızıl yol narkotik satmaq üçün yaradılmayıb. Не в себе. Amita deyir, özündə deyil. Отправляйся на чайную фабрику и сожги. Çay fabrikine git ve hamısını yandır. Okey, problem yoxdur. Mən belə işləri abajaya da takoy robota. Все, mən deyil, ataş. A, pirniya, çaballıq. Mən lazım deyil Amitanın kirli işləri. Narkotik sataq. Yeri geçişini qalıyıcaq. Возьми что-нибудь зажигательное. For example... Yandıra. Надели старые шмотки и пошли. Странный выбор. Ну да ладно. Demədin yandırmağa, mən də götürdüm də. Harda? Burada? Burada get orada şey, Tirnirov gələ. Burada eləyim. Baxın. Ooo, işə yarıyır. Qəşəng. В общем, нам повезло мимо них проскочить. Да, отважно. Окей. Привет. Getdik növbəti missiyamızı çay fabrikini yandırmağa. Çıkın, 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 Vertolyot hanı. Vertolyot görmədik biz burada. Ha? Elə bu? Elə bu? Kəsmə gedək. Kəsmə gedək. Kəsmə gedək. Yaxın, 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 yaxın. Getdik kəsmə. Radio Svobodna.
4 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 Sen hardan peyda oldun sen? Gülçüm gedirdim de. Özür istedim. Sonra git doldu. Gittik. Kese gidek. İrerledik. Akşı sür de. Что ферма по. Я на месте. Убил. Целая поле. Нашли все. И победе, и урожай. Пусть Пейган в своем дворце увидит, как обращается в пепел его бизнес. Çek. Alem bir tek atak birbirine. Aha. Çek. Черт, тут нет ничего. Ай, эй!
Ой-ой-ой-ой-ой-ой. Прочесать местность. Зашевелится что? Стреляйте. Ясно. Дерьмо, дерьмо! Ой-ой-ой-ой-ой-ой. Başlangıç. Süper. Şimdi ise meyitlerden gelen davuçalar toplayak. Aha sen de gel. Yine gelen var. Aha. Gel, gel. Sana yakışıyor, sana yakışıyor. Şenç, yan, yan. Aha. Bak, çok açıldı. Şenç, seni götürək. Aha. Değil yani. Kaşık. Aha, yakınlaşan vuramdan yandıra.
Ага. Niye yandırmak buna diyorlar counter'ı. Отходим! Отходим! Ты сдохнешь!
поля. Жаль, я не видел, как они горят. Ага. Это место, часть каждого из нас. Они этого не понять. Идеально, я умер. Konkret yanlar ben de ne bu lazım yedi. Okey, yanan yanan oldu. Demek bu misyonu geçtik. Amita. Buradan Longi'nin yanına gerek. Ne ciddiyem abi. Okey. Gittik Longi'nin yanına. Kaşık. İlerleyek. Sağ sudan. Aha, bəbir səsi gəlir. Gedək Longin'də misiyasını yerinə yetirək. Aha, az qalıb. Okey, agent əmiyyotu. Aha, nə şey götürmüşəm ilahi. Götürdük eşek. Okey, bunda belə. İndi Arunca'daki hangi tam yoktu bir şey değil. Тебе это пригодится. Понадобится что-то еще? Обращайся. Если я выйду в долину смертной тени, не убоюсь зла, потому что ты со мной. Псалмы 23 стих 4. Рад снова тебя видеть, Аджай. Готов послужить Господу? Наверное. Я должен признаться, Аджай. Я боюсь зла. Не того зла, что несут себе люди. С ним легко справиться. Нет, я боюсь того зла, что таится во мне. Ты помнишь о моих грехах? О моей отвратительной прошлой работе? Это ты о бриллиантах? Да! И хоть кровь Агнца смывает все грехи, есть лишь одно спасение. Я должен покаяться и следовать заветам Господа нашего. Грехи не обошли Керат. Искорени их. Для начала найди заблудшую овцу и следуй за ней в убежище. Принеси мне то, что найдешь там. Ясно. И созовет он друзей, соседей, и скажет он: порадуйтесь вместе со мной, ибо я нашел потерянную овцу. Бля-бля-бля. Ох.
Bunu da saxlamaq deyil. Mən sürəndə amma mənə konkret çatırlar. Dalda çıkmış, bir kişi yok diye böyle şey. Okey, çatırıl dersin. Kontrabandçının yerini konkret tapdı. İşi gəlir, bura gəlir. Bu kontrabandçılar belə öz krallarının arxasını içirdilər. Deyin biləsiz.
Başlar yoxa çıxdı. Qəşəng. Yandırdım. Güzel. Aha, səndən də götürək. Aradan çıxaq, aradan çıxaq. Sen de öldün kardeş. Başka kim var? Bir tane gülle. Okey. Deyilen yere harap koymak lazımdı. Yetiş. Gidek gidek gidek. Aha bizi hara değilmiş. So, Longin'in de hediyesi hazır. Demek mənzərəli tərəfdə qalsın, ha belə qalsın. Bu da bu növbəti bölümün sonu idi. Videoları bəyənin, kanala abunə olun. Özünüzə yaxşı baxın, növbəti bölümdə görüşərik. Allah'a emanet.